Would you be surprised if I told you that the Navy has credited you with over 160 kills? Mm. Do you ever think that you might have seen things or done some things over there that you wish you hadn't? Oh, that's not me, no. Efsanevi atıcı Chris Kyle düşmeni amansızcasına öldürür. The thing that haunts me are all the guys that I couldn't save. Məni narahat edən xilas edə bilmədiyim uşaqlardır, deyə Chris bildirir. Bu film müharibədə iştirak edən, bəzən də uğurlar qazanan əskərlərin emosional travmasından danışır. Don't pick it up. Drop it. Müharibədən qayıtdıqdan sonra Chris-ə həyat yoldaşı və dostları ilə yenidən ünsiyyət qurmaq, başına gələnlərdən danışmaq çətin olur. Chris'in həyat yoldaşı Taya onu anlamağa çalışdığını deyir. Bu anlaşılmazlık onu geriyə döyüş meydanına səsləyir. Mən istəyirəm sən yenidən insan olasan, deyə Taya ərini normal həyata qaytarmağa çalışır. Birləşmiş Ştatlardakı Xarici Müharibə Veteranları Təşkilatının direktor müavini Ryan Galucci müharibədən qayıdan əskərlərdəki emosional travmanın ciddi problem olduğunu deyir. Siz adi mülki vətəndaşa tanış olmayan çətinliklərdən dönürsünüz. Ona görə də mən düşünürəm ki, belə filmlər müharibədən evə emosional travma ilə qayıdanlara yardım edə bilər. Taya Chris-ə uşaqlarının onu 9 aydır görmədiklərini deyəndə, Chris evə dönəcəyini bildirir. I'm coming home. Ridley Cooper'in canlandırdığı Chris Kyle obrazı özünü tədricən itirir, pozulur və yavaş-yavaş həyatını bərpa etməyə çalışır. Bu rola görə Cooper ən yaxşı aktyor kimi Oscar mükafatına nominasiya edilib. This movie is not a movie about... Bu film nə müharibəyə tərəfdir, nə də qarşıdır. Bu film bir nəfərin həyata, ailəsinə, işinə dönmək üçün mübarizəsi haqqıdır. Bu film həyatını vətəni uğrunda qurban verməyə hazır olan bir nəfər haqqıdır. Chris Kyle 2013-cü ilin fevralında psixoloji travması olan keçmiş müharibə veteranı tərəfindən öldürülüb. Onun xanımı Taya filmin onda dərin təəssürat buraxdığını deyir. Kinoya getməzdən əvvəl biraz sakit idim. Amma baxandan sonra başa düşdüm ki, özümlə nə boyda yük daşıyıram. Bu film Chris-i mükəmməl canlandırıb, bütün müsbət və mənfi çalarları ilə. İndi bunu bütün dünya görə bilər. Amerikalı Sniper eləcə də ən yaxşı film kateqoriyasında Oscara nominasiya olunub. Hərçənd ki, düşmən obrazını daha geniş canlandırmaq olardı. Ən azı bu film əskərlərin keçirdiklərini tamaşaçıya çatdırmağa nail olur. Washington'dan Nermin Cəlal qızı Amerikanın səsi. Get eyes on this, can you confirm? Negative. Your call. They fry you if you're wrong.